Qardaş arxa, qardaş dirək. Qardaş qardaşın qədrini bilə gərək. Qardaşsız sinəmdə ağrıyır ürək, qardaşdan əziz kim olar biz? Qardaş sözü baldan şirin sözümdür. Qardaş iradədir, tabdır, dözümdür. Qardaş bəbəyimdir, bir cüt gözümdür. Qardaşdan əziz kim olar bizə? Şər gündə qardaşın şadı olmayır. Qardaşın özgəsi yadı olmayır. Toyların da qardaşsız dadı olmayır.